Sentyabrın 23'ü Toptepe'nin 3 yaşı tamam oldu. Bu herife de ad gününü hiç geçirmeyi bari de çok fikirleşti, çok düşündü. Öyle bir yer seçmek istedik ki, benle orada olmağımızla rahatlanıp dincelen ve zorakılığa məruz kalmış uşaqların reintegrasiya mərkəzini seçdik. Səsimizə səs verən dostlar bizimlə həmin mərkəzə yollandı. Qarşılanmağımıza və bizə göstərdiyi dəstəyə görə reintegrasiya mərkəzinin sədri Kəmalə xanıma öz təşəkkürümüzü bildiririk. Mərkəzdə uşaqlarla söhbət etdik. Onların sevgi və məhəbbətdən kənar olmadığını gördük. Onlarla eləndik, söhbət etdik. Lakin gözlərindəki miskin vaxtları, xatirələr bizə əbədi